Rusiya sülh məramlıları Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə humanitar yüklərin daşınmasını təmin edir. Bu barədə Rusiya Müdafiə Nazirliyi xəbər verib. Məlumatda qeyd olunur ki, sosial obyekt və yaşayış evlərinin enerji və su təminatı sistemlərini bərpa etmək üçün humanitar yardım mərkəzinin KAMAZ markalı 20 hərbi avtomobili və onları müşayiət edən 5 avtomobilindən ibarət kolon Kəlbəcər rayonuna 150 tondan çox tikinti materialı göndərib. Kolonun marşrutu Suqovşan və Vənc yaşayış məntəqələrindən keçib. Məlumatda həmçinin bildirilir ki, yardımların çatdırılması Azərbaycan, Rusiya və Ermənistan arasında noyabrın 10-da imzalanmış üçtərəfli bəyanata əsasən həyata keçirilir.